Müdafiə Nazirliyinin mətbuat xidmətinə rəhbəri Vaqif Dərgahlı bir sıra xarici media orqanlarında ölkəmizin 3 şəhərində Türkiyənin aviasiya hərbi bazalarının qurulacağı barədə yayılan xəbərlərə aydınlıq gətirib. Vaqif Dərgahlı bildirib ki, yayılan məlumatlar həqiqət əks etdirmir. Azərbaycan Respublikası tərəflər çıxdığı beynəlxalq müqavilələrdə nəzərdə tutulmuş hallar istisna olmaqla öz ərazisində xarici hərbi bazaların yerləşdirilməsi siyasətindən kənardır. Nəzərə almaq lazımdır ki, Azərbaycan qoşulmama hərəkatının üzvüdür və 2019-2022-ci illərdə bu hərəkatın sədridir. Dünən Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Ağdam, Füzuli, Qubadlı, Zəngilan, Tərtər, Tovuz rayonları və Şuşa şəhəri ərazisində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən 7 müraciət daxil olub. Bununla bağlı anama məlumat yayıb. Bildirilib ki, daxil olmuş 7 çağırış əsasında Agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 11 operativ və təxirə salınmaz əməliyyat çıxışı həyata keçirilib. Aparılmış əməliyyat axtarış tədbirləri zamanı 15 ədəd partlamamış hərbi sursat, 2 ədəd bombacıq, 4 ədəd piyada əleyhinə mina, boru şəkilli partlayıcı yük və 5 ədəd partlamamış mərmi qalıqları aşkar olunub. Agentliyin partlayış qrupu tərəfindən 86 ədəd partlamamış hərbi sursat zərərsizləşdirilib və mina təhlükəsinə dair maarifləndirmə üzrə mütəxəssislər tərəfindən 80641 nəfər mülki şəxs arasında mina təhlükəsinə dair maarifləndirmə tədqiqatı aparılıb. Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin tərkibinin formalaşdırılması istiqamətində birinci vitse-prezident vəzifələri ləğv olunaraq yalnız bir vitse-prezident vəzifəsi təsis olunub. Bu barədə AMEA-nın rəyasət heyətinin cari ildə ilk iclas zamanı bildirilib. Akademik Dilqəm Tağıyev AMEA-nın birinci vitse-prezidenti vəzifəsinə seçilib. Akademiklər İsa Həbibbəli və İbrahim Quliyev isə AMEA-nın birinci vitse-prezidentləri vəzifəsindən azad edilərək qurumun vitse-prezidentləri seçiliblər. Eyni zamanda akademik Vaqif Fərzəliyev AMEA-nın kimya elmləri bölməsinin elmi şurasının sədri seçilib. Sosial şəbəkələr və messengerlərin peşəkar istifadəçiləri birliyi Twitter, Facebook, Instagram və Twitter hesabları bloklanan ABŞ prezidenti Donald Trumpa Rusiyanın sosial şəbəkələrinə keçməsini təklif edib. RIA Novosti-nin məlumatına görə bu barədə assosiasiyanın rəhbəri Vladimir Zukov məlumat verib. Sizi VKontakt və Adnoklassniki sosial şəbəkələrində hesablar yaratmağa dəvət edirik. Bunlar dünyanın ən yaxşılarından sayılan rusiyalı tərtibatçılar tərəfindən yaradılıb və Avropanın ən böyük sosial şəbəkələrindəndir. Ayrıca alternativ olaraq Telegram messengerində və ya ASC-də qeydiyyat təklif edə bilərik deyə qurumun nümayəndələri Trumpa ünvanladıqları məktubda bildiriblər. Zukov həmçinin assosiasiyanın əvvəlki sosial şəbəkələrdən bütün postların köçürülməsi, həmçinin hesabın verifikasiya və yeni abunəçilərin cəlb edilməsi ilə bağlı Trumpa kömək etməyə hazır olduqlarını əlavə edib. O vurğulayıb ki, qanunvericiliyi pozmayan postların bloklanması demokratiya prinsiplərinə ziddir. Dünyada 89.308.986 nəfərdə koronavirus aşkarlanıb. Virusdan 1.922.156 xəstə ölüb, 64.010.529 nəfər sağalıb. Şimali Amerikada 25.656.516, Avropada 25.524.585, Asiyada 21.316.997, Cənubi Amerikada 13.809.316, Afrikada isə 3.001.908 nəfərdə koronavirus aşkarlanıb. Virusun yoluxma sayına görə ilk 5-likdə olan dövlətlər Amerika Birləşmiş Ştatları, Hindistan, Braziliya, Rusiya və Böyük Britaniyadır. 7-ci yerdə olan Türkiyədə 2.307.581, İranda 1.274.514, Gürcüstanda 236.028, Ermənistanda isə 161.415 nəfərə koronavirus müəyyən edilib. Azərbaycanda koronavirusa yoluxan 223.417 nəfərin 2869-u ölüb, 205.406 isə sağalıb.